bahçesi becereceydi. Bahçesi demeyi olmaz ona. Yalan ver derdi. Aksakala da kara. Şeyatımıza bakan yoktu. Kalmış borcu harcın altında. Aklikat dersiniz gelir o. Çıkar der kuyudan demre ha. Ona biz 200 maat pul verek ki onu çıkart. Cinayetçiler cazırlar. Niye kimse çağırıyla. Cazırlar cinayetçiler bizim yol harcın, bizim yolda tutsunlar. Hörmətli izləyicilərimiz, kanalımıza daxil olan şikayət Ağcabəndi rayon İmamqulubəyli kənd sakinlərindən gəldi. Vətəndaşlar susuzluqdan əziyyət çəkir, əkdikləri taxıl və pambıq sahələri kül olub gedir. Kənd sakinləri günahı rayon icra hakimiyyətinin işləməməsində görür. Vətəndaşlar kənd icra nümayəndəsinin nəinki kənddə, heç rayonda da tapmaq mümkün olmadığını deyir. Və həmçinin kənd sakinləri iddia edirlər ki, rayon icra başçısı özünü allahlaşdırıb. Üzünü görə bilmirik, dəfələrlə qəbula gedirik, bizi qəbul etmir. Daha ətraflı vətəndaşların özündən dinləyək. Hörmətli izləyicilərimiz, Azərbaycan Real Xəbərləri olaraq qarşı tərəflərin fikirlərini yayımlamağa hazırıq. Kərimov əsgər Lətivoğlu, 14 dənə artizandan haradasa 10 işləmir. 6-sını Kabirin kəsib aparırlar, bu dəfələrlə olub. 2 dəfə kəsib aparırlar, alıb qoymuşuq, bir dəfə də idarə bir artizana köməkli eləyib. Ondan qalan 6 dənə artisan yanıqdı. 102-yə şikayət eləmişik. Deyir ki, gedin idarəyə. İdarəyə gedirik, deyirlər gedir 102-yə. 87 neçə idi o? 87 mən neçədir o qaynar xəbər. Ora zəng dəfələrlə zəng eləmiş, şikayətimizə baxan yox. Biz pis vəziyyətdəyik. 50 hektar pambıq əkilib, quru şuma, pambıq orada məhv olur, taxıllarımız orada yarır. Bir aydan sonra taxıl pisləyib, taxılı sulayanmamış. Neçədən artisan kabeli uğranıb? 6 dənə artisan kabeli uğranıb. 4 dənəsi də yanıb. 14 artisanı bu boyda kətdə. 10 dənəsi işləmir. Şəhətimizə baxan yoxdur. Qalmış borcu xərcin altında. Həsən Kamil Kəmərov, Ağcabədi rayonu İmamqulubəyli kəndində yaşayıram. Mən 7 baş külfətim. Dirli əymişəm, həyətimə ağaçlar əymişəm, hamısı yanıb kül olub gedir. Bir ona, necə deyirlər, bir baxan yoxdur. Bir, sözdən yox gün düzələcək, düzəlməyəcək, ya çıxın gedin burada susuzluğun dilin qırılın. Bax, bu çəkiliş gəlib, hani sizin sovet sədriniz? Yoxdur, hani bələdiyyə sədriniz? Adları nədir onlar? Sovet sədrinin adı nədir? Bələdiyyənin adı? Nədir onların adı? Deyirlər ki, kətçiyə torba verilmişik, geçsin, yaşasın. Kətçiyə torba verilmişik, geçsin, yaşasın. Onlar vəzifədən qorxur, deyil, gizləniblər. Kim yara düşməyək? Gəl mənim həyatıma bax, deri yanır həyat, belə iş olar. Valla toxum əymişəm, həyətə pisatları qoq quru yanır, gedib çəkədirlərsiniz. Deri əymişəm, toxum hamısı qalıb quruda. Kənd yəsiz qalıb, kənd başsız qalıb. Bir sözlə, kənd başsız qalıb. Mikailov Sabit Zakiroğlu, Avatabədli rayonunun İmamqulubəyli kənd sakini. Özüm hərbi xidmət əliyəm, 3 dənə az yaşlı evladım var. Mən özüm icarəyə 7 hektar torpaq götürüb pambıq əkmişəm, öz pay torpağımda da 3 hektar yonca əkmişəm. Öz pay torpağımın qabağında 2 artizan var, birinin kabilini aparıblar, birinin əsosu yanıbdır. Hər ikisinə turbək əlavə etmək lazımdır. Biz o günlər Azər müəllimin qəbulunda olmuşuq. Yalan vədlər verir, yaxşı olacaq, odur, budur, gözlüyün, nümayəndəsi Kənan müəllimi çağırır. Narahat olmayın, bir dəqiqə sizi yola verəcəyik, gözləyin, səbirli olun. Ondan sonra çağırdı, nədir şoförün adı? Surxay müəllimi. Surxay. Surxay müəllimi bana o ilmi oğlanın içində kişi sözü verdi ki, mən sənə kişi sözü verirəm. Günün axırına qədər, axşam çağır. Sənə bir nasos, bir də lazım olan kabili ölçəcəm. Mən də səhər saat 8-dən evimdən çıxan, axşam saat 3-ə qədər Ağcabədi rayonunda oturub gözləmişəm. Akasiya bizi burada gözlədib, kabili başqa yerdən dağıdıblar. Nasıl son kimi? 800 metr kabildən 800 metr kabildən bizə Allahın 20 metr kabilini verməyib. Bunlar ancaq yalan vədlərlə cəmaatın başının altına yastıq qoyur, yola verirlər. Ağcabədi rayonunun İmamqulubəyli kəndindən iş. Qardaş, susardan biz gözümüzlə həqiqi mənada od götürürük. 100 dənə evdir, 15 hektarda sahədir. Bir dənə artizandır. Yananda bizə kömək də yoxdur. Adicə aqliqat dersiniz, gəlir o, çıxar der quyudan dəmri ha. Ona biz 200 maat pul verək ki, onu çıxartsın. Nə qədər də yığırıq. Nə olsun, 5 gündən, 10 gündən sonra bir də yanır. Vallah qalmışıq. Bizi hökumət torpağı veribdir ki, öldürə bizi yoxsa dirildə. Biz vallah qırılıq, susuz qırılıq, gerçəklik qırılıq Allah haqqı. Kəndimizin gəlsin yoxdur. Bunu ekranda işıqlandır etsin, bu yoxsa belə yalandan çəkilmişdir. Yox, verəcəklər, dəyəcəklər. Kəndin nə yəsi yoxdur, nə baş bilən yoxdur. Hamı özündən ötürü əlləcək. Ələ qusanda rayonun yəsi yoxdur. Rayonun batısı bəkərəcəkdir. Batısı demək olmaz ona. Yalan verdər, bütün aqsaqqala da, qara aqsaqqala da, o birisində də, o birisində də. Bu barədə... Yalan verir, bir yalan verir, cəmat alladır.
Müsaade teza artisan vurulub. Gəlib ora bir transformator qoymurlar ki, neçildi biz zülüm çəkin, o ki düzdür. Ağcabədi işləyən yoxdur. Həqiqəti danışmaq lazımdır. Kadro kimin yanına gedirsən, pandemiya o günlərin Bakıya bir dənə adam gəlmişdi. Bəlkə 1000 nəfər, 2000 nəfər adam var idi. Orada pandemiyada xəstəlik düşmədi. Bizim batçı qəbul eləmir ki, heç kimi pandemiyadır. Onlayla olmalıdır. Mən onlayla nətər danışım. Savaşsız adamım, mən kimə dərdim deyim. Cənab İlham Əliyev deyir ki, batçılara, xalqın içində olun. Dərdini örgənin, sərin örgənin. Ay, sən hesab etsəyəm. O gəldik, belirdi, mən onu görməm. Kəndin içində yoxdur. Həm adınız nədir? Cəmatin içində yoxdur. Adınız nədir? Adım Mikailov Sakir Məmmədoğlu. Hər kəndi sakiniyə ikinci qrupda əlilir. Bu barədə icra hakimiyyətinə müraciət etmisiniz mi? Neçə dəfələrdir. Dəfələrdir. Kimlə görüşmüsünüz icra hakimiyyətində? Özdə Qarabağ əlilir. Məlim, görüş var ki... Gedirik, yəni orada deyirlər ki, qəbul eləmir. Qəbul elədirə xeyir var. Yalan vəddər verəcək, çıxıb gedəcək. Hamısı prezidenti Allah. Yalan vəddər verir. Vəzifəli şəxsiyyət, əksəriyyəti prezidenti Allah. Əksəriyyəti. Siz bax indi burdan ölkə başçısından nə istəyirsiniz? Ölkə adiyyatı qurumlardan istəyinizi deyin. Artazan istəyir, su istəyir, kabul istəyir. Necə ki bu torbada ölüb biz cəmaata verib, yerə su da versin. Özür istəyirəm. Keçən il noyabr ayı getmişik, bizə məhsus verirlər, 8 manat pulumuzu alırlar ki, işıq pulumuzdan çıxacaq. İşıq pulu verməyəsiniz. İndi deyirlər ki, o keçən il söhbət idi. Noyabrdan sonra da biz susuramamışıq. İndi bilmirik, bu Ağdamda, qardaş, belədir vəziyyət. Ağdamda gedib 500 manat pul keçirsən. Artizanı yanır, idarə özü gəlir, artizanı yığdırır, özü sallayır. 3 günə halır olur. Amma deyil, pul keçirmişik, bizi deyirlər ki, bu ili 2022-də pul verməyəsiniz işıq pulu. Deyirlər, yox, elə söhbət yoxdur. Çəkid əlimizdədir. İndi kimin şotuna keçirirlərsə onu deyəmirəm, amma çək əlimizdədir. Çəkib biz işıq pulu verməyəcəyik. Heç Allah qoymaz, narkomanlar qoymadı ki, artısana axa kabeli kəsirə apardılar. Nə qədər bir həftə cəymədi, bir artısana. Bir şey olmadı. Rayonun yəsi yoxdur. İmanqulbəy kəndinin yolunda ən azından gördü, 20 dənə narkoman qoyulub maşınlar dayanır. Gedəm, saat nə qədər sizə afliyyətdə bir yeri işiniz olmur. Çəskur niyə deyəsən, bunlar cinayətkər gəzirlər. Niyə gəl kimsə şəhərliyilə, gəlsinlər cinayətkər bizim yolda tutsunlar. 2 kilometr yolda gedin, bax, saatlarım hesab etdikdə olmayan qədər siz bir siyah verək. Ağcabədir rayonu İmanqubəli kəndi, Kərmov Kamil, 2-ci qrup əlilə. Xahiş edirəm inzibati orqanlardan, xahiş edirəm başçılarımızdan. Bizim kəndi yaman günə qoyurlar. Bizim kənd başsızdır. Nə icra nümayəndəmiz var, nə bələdiyyəmiz var, nə də sözümüz eşidən var. Ağayev Hamilet rəhmətlik öləndən bəri. Biz qalmışıq yəsiz. Bizim kənd qalıb yəsiz. Xahiş edirəm, mən demirəm o. Bir, nə də ki, gözləyirlər ki, sizdən ha vaq, başı bilən olacaq, institut oxuyan olacaq, onu da qoyacaq. O da yoxdur. Bizi ya Hindarla calaşsınlar, ya İmam Boyatla, ya Qaraxanlı ilə. Bizi bir başçılıq edən olsun. Yəsiz, heyvan da yəsiz qalmış. Məlim, belə çıxır ki, bu kətdə təhsil də bədvat gündədir. Bəli, təhsil də bədvat gündədir. Sıfır verir. Qardaş, valla, dərdimizi dəyəndə adam yoxdur ki, büyüncü gündə icra nümayəndəmiz, büyüncü gündə icra nümayəndəmiz, bələdiyyəmiz burada olsa, biz də ürəklənərik. Biz də sözümüzü deməyə qurralanırıq. Siz də bilərsiniz ki, biz həqiqəndən yalan danışmırıq. Mədə 55 minlə yaxın bura pul yazdırmışdı. Gəldirir kəndin, çəkib elə görəsiniz. Yarısında qırradılar ki, çəkilişdə görsünlər ki, həqiqənəs bu yol düz asfalta kimi, hindarına kimi çəkilib. Amma yalandır. Əksinə qırdan yeriyə bilmir. Ayda bir dəfə təzə... 5 metr yeyni var. İldə bir dəfə bir əhq qaballıq, bir şalvar aldıq, onu da qıra batır. Nədir, görürsün ki, asfalt çəkər. Amma yalanmaz. Hazır ki, kəndi icra nümayəndənizin adı nədir? Valla, bizim axtarışımızı bilmirəm. Xalikdi familiyası nədir? İcra nümayəndəsinin adını bilən varmı? Adı Xalik. Adı Xalik eşitmişik, amma familiyasını bilmirəm. Familiyası Rəhimov. Özün görmüsünüz mü? Siz görürsünüzsə bizə görürsünüz. Bax, bir cəmatın içində. Saat neçədir? Saada baxın, gör nə, siz görürsünüzsə bizə görürsünüz.
Belediyenizin adı nedir? Belediyemizin adı Seymur Zeynalov. O da bu kentçidir. O da bu kentçidir. Kentçidir. Sovet hükümetinin vaktinde o vaktiler. Vadyonlar olurdu. Evet, bak onlar. Hamısı bomboştu. Cenab-ı Prezident emir verir ki köhne su ambarları hamısı su ehtiyat hisselerine doldurulsun.